Naxçıvan Muxtar Respublikasının Mərkəzi İcra Hakimiyyəti orqanlarının rəhbər vəzifəli dövlət qulluqçuları üçün səyyar təlim keçirilib. Dövlət İdarəçiliyi Akademiyasının təşkil etdiyi seminarda rektor Urxan Ələkbərov, Prezident İlham Əliyevin innovativ idarəçilik texnologiyaları və Azərbaycanın siyasi, iqtisadi, hərbi uğurları mövzusunda interaktiv təqdimatla çıxış edib. Təqdimatda ümumili lider Heydər Əliyevin müəyyənləşdirdiyi və Prezident İlham Əliyevin uğurla davam etdirdiyi inkişaf strategiyası sayəsində Azərbaycanın qazandığı nailiyyətlərə diqqət çəkib. Yeni dövlət idarəçiliyi texnologiyalarının Azərbaycanın davamlı inklüziv inkişaf naminə resurslardan səmərəli istifadə sahəsində regional və qlobal liderə çevrilməsinə gətirib çıxardığı xüsusi vurğulanıb. Təlimdə Azərbaycan Respublikasında ölkə prezidenti tərəfindən ilk dəfə tədbiq etdiyi yeni dövlət idarəçilik texnologiyaları və onun nəticəsində Azərbaycanın dünya liderləri səviyyəsinə qaldırılmasının mexanizmləri müzakirə olunub. Ölkə prezidenti İlham Əliyev 21 fevral 2023-cü ildə Azərbaycan 2030 məqsədləri formalaşdıranda 5 məqsəd var. Burada yaşıl energetika xüsusi keçir və Naxçıvanın şübhəsiz ki, perspektivləri çox yüksəkdir.